hansıdur Arniyevic. Bunlar rahatlıqdan yenzə biləcəksiniz. Məsələn 1 nömrəli sual. Yaxı hamsını deyəsən. Deməli 2 bölünsün 1-dən 1/3 çıxanda nə qalır? 2/3 qalır. Hə. Burda fikir versən, bu kəsrlə xəttli budur. Da. Yəni yuxarıdakı 2-ni bölürsən nəyə? 2/3-ə. 2 bölünsün 2/3. 2 olduğu kimi qalır, bunun tərsinə vurursan. 2-lər gedəcək, cavab ol 3. Aydındır? Nə başa düşmüsünüz testor şuna? İkinə baxırıq. Birinci məxrəcə həll edirik. Va nə olur? 2 üstə gələnsin 1 bölünsünə. 2-dən 2də 1 çıxanda nə iki qalır? 2də 3 qalır, düzdür? 2də 3 qalır. Yəni 2-dən 2də iki 1 çıxanda 2də 3 qalır. Çünki altına 1 yaz, ortaq məxrəc elə, daha olacaq 2də 3. Ona görə. İndi bir ağ fikr ver. Burda nə etməliyik? 1-i bölməliyik 2/3-ə. 2 üstəg 1-i 2/3-ə böləndə tərsinə vururuq. Bu da olur 3/2. Yəni 2-nin üstünə 3/2 gələcək. Başa düşdük? 2-nin üstünə 3/2 gələcək. Məxrəcinə 1 var da bunun. Nə oldu? 3/2-nin 6 üstəg 2-yə 3/8. Başa düşdüyün buna? Sonra bura, gəldik buram. Yəni birinci məxrəc eləməliyəm, düz dəyil? Birinci məxrəc eləməliyəm deyəndə, yəni misalı sadələşdirməliyik. Təbi ki, baxıram ki, buranın birinci cavabını tapım. Buranın cavabı nəçə eləyir? Və bunun hamısının olduğu kimi saxlayıram. 1 bölünsün 1 çıxılsın 2 bölünsün. Bunun cavabı nəçə eləyir? 2-də. Bunu cavabını yazaq. Bunun altına 1 qoy, ortanı məxrəcəcəm. 2-də nə olacaq? 6-yı 7 edirlər. 2-də 7. Sual var. 3 üstünə 1/2 gəlmək 3 tam 1/2 deməkdir. Bunu belə də başa düşə bilərsən. Bu 3 tam 1/2 deməkdir. Burda məsəl plusu sil. Bu 3 tam 1/2 demək. Əgər elə qarışdırırsansan. Və ya hələ 3 üstünə 1/2 gələndə zətn 2-ni 7 eləyir. Yəni düzgün olmaya kəsə çevirsən də 3 tam 1/2. Yəni burada nə etməlisən? Bunu hesablamalsan da bura va bunu hesablamalısan. Bu da bölmək deməkdir. 2-ni bölürsən 2-də 7-yə. Təbii ki, tərsinə vuracaqsanda, tərsinə vuracaqsa 4/7. Yəni 1/1 - 4/7. Bu da bərabərdir 1 bölünsün 1-də 7-dən çıxana qalar 7-də 3. 1-i də 7-də 3-ə böləndə tərsinə vurursan, oluşur 7. Aşağı düşdür. Aydın oldu? Hmm. Çəkili də keçirik 4-ə. Prones player. Deməli, misal olduğu üçün köçürürəm. 4 2 üstdə 3-dən neçə? 2-dən 3-ü çıxanda nə olar? 3-də 4 qaldı, düzdür? 3-də 4 qalır. Üstdə 4 qalır. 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 İndi nə edəcəksən? İndi bunu hesablayacaqsan. Yəni 3/4-ü 3-ə böləcəksən. 3/4-ü 3-ə böləcəksən. 3/4-ü 3-ə böləndə 1/3-ə vurursan tərsinə. Elə 9-u. Yəni bunun cavabı 9/4 eləyir. Hayır, nə. İndi 2-nin üstünə 9/4 gəldiyi necə eləyir? 9da 22. Bunu da bölürəm nəyə? 4-ə. Böləndə tərsinə vuruqdur. Yəni bunu buna böləndə bunu tərsinə ters, vuracam. 9 da 22 vurulsun nəcə 1/4. İxtisar aparacağıq. 2-yə 11, 2-yə 2. 9 dəfə 2-nin 18 yuxarıda olmur. Aydın sual? Sual varsa soruşun. 5. Və yenə bu tam 1 de, tam 1/2 deməkdir də. 1 tam 1/2 deməkdir ya yəni, düz yol ilə kəsəcəyisən və ya da ki illə belə topladı, yəni 1/1 + 1/2 ortaq məxrəcə ilə, yəni necə istəsən o formada eləyə bilərsən. Yəni bu 1 tam 1/2, yəni 2/3 deməkdir. Misal bunu bax 3 - 3də 6 - 4 üstündə 2/3. Bunu sadələşdirək bərabərdir 6 buna 3 çıxılsın 6. 2də 3ü 4-ə böləndə nə çıxır? 10-da 1-ə vurursa onda nə çıxır? 8-də 3 çıxır, gördün? Aydınla. Sonra 6-dan 8-də 3 çıxmaq lazımdır. Buranı hesablamaq lazımdır. Bu 6 məxrəcinə 1 var, düzdür? 6 məxrəcinə 1 var. Bu eləyir 8-də 45 Sonra nə etməli lazımdır? Bunu buna bölmək lazımdır. 8də 45-i 3-ə böləndə 3-lə birə vurursan tərsinə. Bu da eləyir 8də 15. İxtisar gedir 15 qaldı. Bunun altına bir bu yenə ortamaq lazımdır. 24 sıx 15, 8 9. E Başa düşürük. Nermin Aydın'da. Nermin. Evet. Ehtiram Aydın'da. Fidan. Leyla. Ben, ben. ben. ferman Yaxşı. Kesirli əurta. Yenə 1-dən 2-də biri çıxanda nə qalacaq şollar? 2-də 3 qalacaq. Düzdür? 1-in 3-də 1 gələndə 3-də 4 eləyəcək. Bunu orta məxrəc eləməyindən rahat şəkildə bilirsiz də. 2 çıxılsın. 2-də 3 yuxarıda, 3-də 4-də aşağıda. axı nömrə. Bunu buna bölək. Gəl bunu kənarda bölək, sonra gətir birbaşa yerinə yazarıq. Tərsinə vuracağam da birbaşa buraxdı tərsini. Bunlar nə oldu? 8də 9 oldu. 2 çıxılsın nə? 8də 9. Bu da ortan nəhət 8-dir. 16 - 9 7 bölək 8. Aşə düşdürək. Ora 7 də 40. 1 dən 2 də bir çıxsa nə qalır? 2 də 1. 2 də 1 qalır. Düzdür? İstəsən məsələn bunu silərsən, yenə yəni, rahat görsən məsələn bunu yenəcə 2 də 1 yazım. 2 də 1. Aytdım da. İndi biz nəyi həll etməliyik? İndi nəyi həll etməliyik? İndi bunu həll etməliyik, düzdür? Yəni 2 də 1 3-ə bölməliyik çapörəndə 3/1-ə vurduq tərsində. Bu da 1/6. İndi bax bu hissəni silməliyik. Bax bu hissəni silməliyik. Bu hissəni silməliyik. Bu yerə nə yazmalıyıq? 1/6. Bax silirəm, yazıram, bax bir də göstərirəm. 2/1 * 3/1-əndə 1/6 eləyir. Bunu silib yerinə 1/6 yazacağıq sadəcə olaraq. İndi nə etməliyik biz? İndi nə etməliyik? Bir dəqiqə. Tamam eldeci. Birin suna altta bir canete eldeci var. 6 da yani bir sıhılsın dörde. Birin suna altta bir canende altta da yetti eldeci. Bunu yazdık bura. Bir sıhılsın, bir çıxılsın. Altta da yettiğini dörde bölür am. Altta da de. dörde bölende, dörde bölende. Yani bunun tersine alacağım. yani dörde biri. Bu da ise 24'te yetti. 24'te yetti. 1dən 24-də 7-ni çıxanda 1 orta mənacı 1 ilə 24 24-də 7 24-də 17 Aydını Sual var Sonra gəldi 8-ə 3 çıxılsın. 1.4/3 gəlmək, elə 1.4/3 deməkdir. Yəni bu 1.4/3 deməkdir. Çevir düzgün olmayan kəsri də 4-də neçə edir? 7. 1-dən 1/2 çıxanda 1/2 qalır. Bunu buna böl. Nəticə ilə 4-də 7-ni 1/2-yə bölənin tərsini vurdu da 1/2-yə vuracağıq. Sağə gedir qalır 2-də 7 eləyir. Orta məxrəc eləyirik 2. 2-ni bunun altına bir qoyuruq. Gelir 6 çıxılsın yetti. 7. bir 1 için. 2.